Salam değerli izleyiciler, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Reylərdə Xankəndi Azərbaycandır yazın. Rusiya Qarabağda müxtəlif senariler üzərində düşünür. Bu işdə ona təbii ki Ermənistan yardım etməkdə maraqlıdır. Daxildə baş verən etiraz aksiyaları təzyiqlər Nikol Paşinyan hakimiyyətinə bu proseslər fonunda dividend qazanmaq baxımından havası kimi lazımdır. Elə bunun nəticəsidir ki, Brüssel görüşünün ikinci raundundan sonra Ermənistanla Azərbaycan arasında növbəti görüşlərin də uğurla keçəcəyinin gözlənildiyi bir zamanda aprelin sonuna planlaşdırılan iki dövlətin komissiyalarının görüşü təxirə salındı, bunun ardınca eyni hal ikinci dəfə təkrarlandı. Brüssel görüşünün Rusiyanın maraqlarına uyğun gəlmədiyi üçün gözlənildiyi kimi Moskva faktoru öz işini görməyə başladı. Ukraynadakı savaşı bitənə qədər Azərbaycanın başı açılmasın deyə Ermənistanla sərhəddində atışmaya töhfə verən Rusiya eyni prosesi Ermənistanda fərqli formada etiraz dalğaları ilə təkrarlayıb. Beləcə həm Paşinyana barmaq silkələyir, həm də Brüsseldə verdiyi vəddən çıxış yolu tapmaq üçün bəhanə təklif etmiş olur. Nəzərə alsaq ki, Ermənistan silahlı birləşmələri də Azərbaycanın Kəlbəcər rayonu istiqamətində son zamanlar xüsusi fəallıq nümayiş etdirirlər. Demək ki, Rusiya Bakıya bu yolla mənim iznim olmadan bu regionda sülh imzalaya bilməzsiniz mesajı vermək istəyib. Moskvanın göstərişinə uyğun olaraq Ermənistan daxilindəki müxalif qüvvələr. Xüsusilə də Qarabağ klanı hələ də əlaltılarının olduğu ordudakı özbaşınalıq xas durumundan istifadə edərək Azərbaycanın mövqelərini vaxtaşırı ateş altında saxlayaraq ordumuzu təxribata çəkmək istəyirlər. Nəticədə sülh danışıqları sərhədlərin delimitasiyası məsələnin gündəmdə olduğu bir vaxtda Azərbaycanın səbrini daşıraraq cavab tədbirlərindən də ötəsini etməyə məcbur qoymaq niyyətindədirlər. Beləcə Moskvanın himayəsində olan revanşist qüvvələrin Avropa İttifaqına və xüsusilə də Paşinyana deməyə əsasları olsun ki, görürsən bu da sülh sazişi imzalamaq istədiyiniz Azərbaycan. Baxın, bizim Azərbaycanla sərhəddə problemlərimiz hələ qalır. Ölkədə münaqişə vəziyyəti davam edir. Sülh üçün münbit vəziyyət mövcud deyil. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Sizə Arıçı Vidadinin Astara Lerik dağlarından yığılan 100% təmiz balını təklif edirik. 3 kilo alana 1 kilo hədiyə. Təmiz çıxmasa pulunuz 2 qat geri ödəniləcək.